Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmiş çəkməyə. Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında tam mərkəzdə yerləşir. Çox münasib bir qiymətə satışa çıxıbdır. Burada belə bir otağı var, görürsüz. Bir otaqlı bir mənzildir. Xırdalan şəhərində tam mərkəzdə yerləşir. Burada sanitar qovşaqdır. Burada mətbəxidir. Təmiz, səliqəli bir, baxımlı bir evdir. Çox gözəl yerdə yerləşir. Yerləşmə yeri çox gözəl bir yerdir. Bax, mətbəxdir, görürsüz. Burada otağıdır. Bu evin qiyməti 33 min manata satışa çıxıbdır. Qiymətində cüzi endirim nəzərdə tutulubdur. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.